Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Facebook şirkətinin işçiləri sosial şəbəkənin işində yaranan problemi öyrənmək və mövcud vəziyyəti qiymətləndirmək üçün şirkət binasına daxil ola bilmirlər. Bu barədə New York Times nəşrinin müxbiri Şiraf Reynkel məlumat verib. Onun sözlərinə görə işçilərin binaya giriş kartı şirkətin qapılarını açmır. Qeyd edək ki, dünyanın bir sıra ölkələrində Facebook, Instagram və WhatsApp tətbiqlərinin işində problem yaranıb. Problem ABŞ, Böyük Britaniya, həmçinin Kanada, Niderland, Almanya, İtaliya, Fransa, Rusiya və s. ölkələrdə müşahidə olunur.